Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycanda iyunun 29-una gözlənilən hava şəraiti açıqlanıb. Bakıda və Abşeron yarımadasında iyunun 29-unda hava şəraiti əsasən yağmursuz olacaq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə ara bir güclənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 20-24 dərəcə isti, gündüz 30-33 dərəcə isti olacaq. Bakıda gecə 22-24 dərəcə isti, gündüz 30-32 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 756 mm civə sütunu təşkil edəcək, nisbi rütubət 50-60% olacaq. Azərbaycanın rayonlarında sabah əksər rayonlarında hava əsasən yağmursuz olacaq. Lakin bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir, qərb küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 20-24 dərəcə isti, gündüz 33-38 dərəcə isti, dağlarda gecə 7-12 dərəcə isti, gündüz 18-23 dərəcə isti olacaq. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.